Azərbaycanda məhkəmə sədri vəfat edib. Oxu24.com xəbər verir ki, Cəbrayıl rayon məhkəməsinin sədri Mehman Nuriyev uzun sürən xəstəlikdən sonra 63 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Nuriyev 1958-ci ildə Biləsuvar rayonunda anadan olub. O, 1984-cü ildə Azərbaycan Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib və həmin ildən də prokurorluq və məhkəmə orqanlarında müxtəlif vəzifələrdə işləyib. Nuriyev 2020-ci ildən Cəbrayıl rayon məhkəməsinin sədri vəzifəsində çalışırdı. Hacı Nuranın səhhətində problemlər yaranıb. Bir az xəbər verir ki, bu barədə Lent Azı Hacı Nuranın köməkçisi məlumat verib. O qeyd edib ki, Hacı Nuran səhhətində yaranmış olan problemlərlə əlaqədar 3 gündür ölkəni tərk edib. Hacı Nuran hazırda Türkiyədədir. O ilk olaraq Türkiyədə, daha sonra isə Almaniyada həkim müayinəsindən keçəcək.